Paşinyan İlham Əliyevin dəvətini qəbul edərək COP29-da iştirak üçün Bakıya gedərsə, Azərbaycanın Minsk qrupunun ləğv edilməsi üçün birgə bəyanatın verilməsi ilə bağlı istəyini yerinə yetirəcək. Bakıya getməmişdən öncə bu haqda açıqlama verəcək. Publika Azı məlumatına görə bu barədə erməni politoloq Xaçik Qalstiyan deyib. Qalstiyan bildirib ki, Bakının sülh sazişini imzalamaq üçün İrəvandan iki məsələnin tələb edildiyi artıq məlumdur. Bunlardan biri Ermənistan Konstitusiyasının dəyişdirilməsi, digəri isə Minsk qrupunun buraxılması ilə bağlıdır. Ermənistan yaxın vaxtlarda Bakının Minsk qrupu ilə bağlı tələbini icra edəcək və bu formatın deyure ləğvi haqqında ərizə verəcək. Xarici İşlər Nazirliyinin son açıqlaması da bunu deməyə əsas verir. Paşinyan noyabrda keçiriləcək COP29 tədbirində iştirak üçün Bakıya yola düşə bilər, ona qədər isə Əliyevin tələblərini icra edəcək. Erməni politoloq iddia eləyir ki, Paşinyan Əliyevin tələblərinə müqavimət göstərə bilmir. Onlar Zəngəzur dəhlizindən danışırlar, həm də bu məsələni sülh sazişi mətnindən çıxarırlar. Bu, istəklərini etmək üçün lazımdır. Ermənistan tərəfi də prosesin içindədir. İndiyə qədər azərbaycanlıların Zəngəzura qayıdışı ilə bağlı heç bir rəsmi qadağa səslənməyib. Bu, o deməkdir ki, arxada razılaşma var. Qastiyan belə iddia edib.